2020-ci il oktyabrın 27-si, Bərdə rayonu Qara Yusifli kəndi. Vətən müharibəsinin 31-ci günü. Cəbhədən xeyli aralda yerləşən kəndin sakinləri uzaqdan gələn top mərmi səslərini eşitsələr də öz adi həyatlarını yaşayırdılar. 2020-ci ilin bu günü Bərdə rayonunun Qara Yusifli kəndi Ermənistan silahlı qüvvələri tərəfindən raket atəşinə tutulub. Beynəlxalq hüquqla qadağan olunmuş kaset bombalarından istifadə olunmaqla zərbələr endirilməsi nəticəsində aralarında uşaq və qadınlar da olmaqla 5 din sakin həlak olub 14 mülki şəxs yaralanıb. Terror qurbanı olan kəndin ən az yaşlısı isə 7 yaşlı Aysu İskəndərlidir. Aysunun atası Rövşən İskəndərov 3 il əvvəl yaşadıqları dəhşətli günü belə xatırlayır. Yani göydə partlayış oldu. Elə işlədiyim yerdə gördüm ki, yani tüstü biz tərəfdən çıxır. Gəldim evə ki, bizim uşaq yani hələk olub biri. Bir balaca da 3 yaşında uşağımız yaralanmışdı. Yani götürdüm, apardım banseyi, yani gec idi, yani həyatı şey. Rəhmətə getmişdi uşaq. Həmən günü 5 nəfər rəhmətə getdi, 14 nəfər yaralandı. Üç il əvvəl Qara Yusiflidə yaşanan faciə bütün kənd sakinlərini sarsıltdı. Kimisi qohumunu, kimisi qonşusunu, kimisi isə doğmalarını, ailə üzvlərini itirdi. İsa Cəfərov isə bir neçə ildir ki, təkcə qonşularının deyil, həm də anasının ağrı acısını yaşayır. Üç il bundan qabaq saat 4-5 radələrində düşmən simistikli raket nəticəsində bizim bərdələrin qarşılı kəndinə düşmən elə bir atəyə zərbələr vurdu ki, biz çıxılmaz bir vəziyyətdə hərə evindən narayan 12 yaralı, 5 şəhidimiz, onların bir də mənim anam idi. Digər kənd sakini Elvin Xəlilov isə anası Aybəniz Əhmədovanı terror nəticəsində itirib. O anasının itkisi ilə hələ də barışa bilmir. Bu şəhidlərdən biri də anam Əhmədova Aybəniz oldu. Raketin partlamağı nəticəsində həyat yani sahəmizə 7 kaset deyilir. 7 kaset düşmüşdü. Onların partlamağı nəticəsində şəhid olmuşdu. Qəlpə yarası çox idi. Ağır günlərdən keçdik. Yenə də buna baxmayaraq zəfər bizim oldu. Qələbə bizim oldu. Ermənistan ordusunun kəndə atdığı kasetli bombalardan biri də Ehtiram İsmailovun həyatyanı torpaq sahəsinə düşdü. Nəticədə Ehtiram İsmailov həyatını itirdi. Onun ailə üzvləri Aytən İsmailova və yeniyetmə qızı ağır xəsarətlər aldı. Ailə hələ də başına gələn o dəhşətli hadisələri unutmur. Həyatımıza düşdü. Elə səsə çıxdıq biz. Keşkə çıxmazdıq. Yuxularda da görürüm deyil, biz uşaqlara görə çıxdıq. Balalarım çöldə oynuyordu. Nə bilim, qismət belə oldu, elə orada evin arxasından bura keçəndə düşdü bura. Düşən kimi də elə, mən uşum gedib, qız da gəldi, dedi, ayağına, ana, ata, durun, deyir, mama, deyir, heç biriniz oyanmadınız. Deyir, atam belə can verdi, atam deyir, xırıldab, uşaqları da gördü. Bu ərazidə yaşanan terror acısı təkcə bir kəndin, bir obanın deyil, bütün xalqımızın acısıdır. İndi həm Qara Yusifli sakinlərinin, həm də erməni vəhşiliklərinin acılarını yaşayan hər bir azərbaycanlının ən böyük təsəllisi axıdılan günahsız qanların yerdə qalmaması, Azərbaycan ordusunun erməni faşizminə qalib gəlməsidir.